Lənkəran Mərkəzi Rayon Xəstəxanasının doğum şöbəsində an ölümü baş verib. Rayonun Şağlaser kənd sakini 17 yaşlı Səmayə Ağayeva təbii doğuşla uşaq dünyaya gətirdikdən az sonra qəfil halı pisləşib. Edilən tibbi yardımlara baxmayaraq qadın dünyasını dəyişib. Bu ananın ilk doğuşu olub. Dünyaya gələn körpənin 2 kg 800 gram çəkidə oğlan olduğu bildirilir. Hazırda onun vəziyyəti normaldır. Lənkəran Mərkəzi Rayon Xəstəxanasından verilən məlumata görə doğuş normal keçsə də az sonra ananın halı qəfil pisləşib və həkimlərin səyinə baxmayaraq dünyasını dəyişib. Ölümün səbəbi məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Lənkəran şöbəsində aparılacaq müayinələrdən sonra məlum olacaq. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Jaliyə Bayramlı, Fəzail Səfərov, Səs TV, Lənkəran.